Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler lokatorundan 9 sentyabr saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, Quba Xaçmaz Dağlıq Şirvan iqtisadi rayonlarının bəzi yüksək dağlıq və dağətəy ərazilərində arabir qısa müddətli yağıntılı olacağı proqnozlaşdırılır.